Mən Fərhad Ağcabədli. Mən Elçin Ağcabədli. Bu meyxanamızı bizim dostumuz, qardaşımız Afşar Etibarın ad gününə ərmağan edirik. Yaxşılarla əyləşərək baş başa qardaş, sən olmusan həmişə yaxşı qardaşa qardaş. Martın 25-də ad günündür sənin, arzumuzdur nə qədər həyat var yaşa qardaş. Adınla fəxr eləyir içər bir zaman, sən bu yurda fəxr sən iftiharsan. Çornivov ləqəbilə tanınırsan, sən Afşar oğlu Afşar Etibarsan. Danışanlar yaşamaz ömrün irazına, lazım olan yerdə deyər haqqı inatla. Tanrı sənin daima olsun köməyində, sən yaşayırsan düz amalla, təmiz adla. Adınla fəxr eləyir yer bir zaman, sən bu yurda fəxr sən iftiharsan. Çornuloq ləqəbi ilə tanınırsan, sən Afşar oğlu Afşar Etibarsan. Afşar Etibar, yaxşılar hər zaman edib sənlə iftixar. Firislubnu mirdə çəkmisən çox əziyyət, hər tərəfdə, hər məkanda öz örmətin var. Adınla fəxr eləyir içər bir zaman, sən bu yurda fəxr sən iftixarsan. Çornivov ləqəbilə tanınırsan, sən Afşar oğlu Afşar Etibarsan. Sən əmşər atdığın addımda ədalətdir sən əmşər. Tanrı verən ömrüdə düzgün yaşayırsan, səni tanıyanlar bilir örmətdir sən əmşər. Adınla fəxr eləyir yer bir zaman, sən bu yurda fəxr sən iftiharsan. Çornuloq ləqəbi ilə tanınırsan, sən Afşar oğlu Afşar Etibarsan. Adınla fəxr eləyir içər bir zaman, sən bu yurda fəxr sən iftiharsan. Çornuloq ləqəbi ilə tanınırsan, sən Afşar oğlu Afşar Etibarsan.